Deməli, qədim Çin mövzusuna aid 28-ci suala baxırıq. Yazır ki, Sin sülaləsi və Xan sülaləsi. Bunu necə həll eləyək və necə eləyək ki, işimiz rahat olsun və biz bunu öyrənək. Deməli, birinci olaraq nə edirsiniz? Keçən dəfə demişdim, xatırlayırsınızsa. İlk olaraq edəcəyimiz şey, sualı izah eləyin özünüz üçün. Yəni, Sin sülaləsi yazırsınız. Nə vaxtda hakimiyyətə gəlməsi? Eradan əvvəl 221-dən Eradan əvvəl 206-ya qədər hakimiyyətdə olmuşdur. Xan sülaləsi Eradan əvvəl 206-dan bizim eranın 3-cü əsrinə qədər hakimiyyətdə olmuşdur. Baxaq, Çində əhalinin vahid xalqa çevrilməsi. Şahirdlər, vahid xalq, bir də vahid dövlət var. Vahid xalq deyiriksə, bu Xan sülaləsidir. Vahid dövlət olsaydı, Sin sülaləsi olacaqdı. Çində ilk dəfə vahid dövlətin yaradılması. Baxın, vahid dövlət. Sin sülaləsi. Erkən orta əsrlərdə hakimiyyətdə olması. Erkən orta əsrlər, ümumiyyətlə orta əsrlər tarixi başlayır 3-cü əsrdən. Şərqdə 3-4-cü əsrlərdən. Azərbaycan 3-5-dir, Çində 3-4-cü əsrlərdir. Və burada biz danışırıq nəyə? Eradan əvvəl, eradan əvvəl. Yəni, orta əsrlərlə əlaqəsi yoxdur. Bunu çıxdıq. Makedon İskəndərin yürüşünə məruz qalması. İskəndərin Çinə yürüşü yoxdur. Bu haradır? Hindistandır. Hindistan. Bu variantda atırıq. Hun qoşunları ilə toqquşmaları. Bilirsiniz ki, Sin sülaləsinin adı Sin Şuxandır. Eradan əvvəl 214-də Hunlardan qorunmaq üçün Çin səddini inşa etməyə başlayır. Və Xan sülaləsinin hakimiyyət dövründə isə, yəni hərəsindən bir dənə misal verəcəm, sadəcə daha yaxşı yadımızda qalsın deyə. Xan sülaləsinin dövründə isə eradan əvvəl 200-cü ildə Pinçen müqaviləsi imzalanmışdı. Pinçen müqaviləsi də Hunlarla Çin arasındaydı. Ona görə də Y variantı buradadır. Yəni, doğru cavabımız 28-də 1B, 2A, 3Y. Baxaq, var mı elə variantımız? 1B, 2A, 3Y. Cavabımız C variantı. Növbəti sualımıza keçək. Aydın olmayan bir şey varsa, yoldaşımız yenidən desin. Sən də sağ olasın. Növbəti sualımıza keçək. Baxın, 29 da eyni mahiyyətdədir. 29 da eyni şeydir. Mete Xaqandan Teoman tanıtımını izah edir burada da. Misal olaraq bunu da verək. Mete Xaqan Hun dövlətində eradan əvvəl 209-da hakimiyyətə gəlmişdir. Teoman Tanhu isə eradan əvvəl 220-dən 209-a qədərdir. Yəni o getdi, Teoman getdi, sonra Mete gəldi. Çinlə mübarizə aparmaq hər ikisinə aid oxşar cəhətdir. Baxın, yuxarıda izah eləmişdik. Hər ikisinə oxşar cəhətdir. Monqol-Tibet tayfalarının məğlub edilməsi bu Mete Xaqana aiddir. Sonra dövlətin əsasının qoyulması Teoman Tanhudur 220-də yazmışıq burada. C. Pinçen müqaviləsi 200-cü ildə Mete Xaqan bağlamışdı və dövlətin iki hissəyə parçalanması isə Böyük Hun dövlətində eradan əvvəl 58-dədir. Heç birinə aid deyil. Cavabımız 1BD, 2C, 3A. 1BD, 2C, 3A. D variantı. Növbəti sualımızı deyək. Səhifədən keçirəm. Növbəti suala keçirik. Çin, Hun, ardınca Hindistan mövzusu var. Burada yoxdur. Yunanistan mövzusuna keçirik. Yunanistan mövzusunda birlə bağlı, birinci sualla bağlı çətinlik olan var. Səhifənin yarısını tutub sual. Onu bir dənə qısa var. Fidan. İzah edək. Bax, bizdən nə deyir? Mətni oxuyuruq. Bu tip mətnlərdə keçən dəfə demişdim. Əgər var dərsdə varsa keçən dəfə, orada təkrar deyirəm yenə də. Deyirəm ki,
Bax, bu tip mətnlərdə sualın cavabı mövzunun mətnin içərisində var. Ona görə biz diqqətlə araşdıraq bu sualı. Çünki biraz əvvəl başqa bir şagirdlərlə də işlədik biz bu sualı. Orada da eyni məsələ ortaya çıxdı, eyni çətinliyi yaşadılar. Deyir ki, Əhəmənilərlə Yunanlılar arasında gərgin mübarizə 1-ci Daranın hücumu ilə başladı. 1-ci Dara. 1-ci Dara Yunanistan üzərinə hücum eləmişdi eradan əvvəl 6-cı əsrdə. 6-cı əsrin sonunda. 1-ci Daranın bu yürüyüşü həm Yunanlılara, həm də Hindistana oxşar cəhətdir. Lakin nə o, nə də ondan sonra hakimlik gələn oğlu Kserkis Yunanlıların müqaviməti qıra bilmədi. Yunanlılar müxtəlif şəhər dövlətlərinə ibarət olsa da vahid düşmənə qarşı mübarizədə birləşdilər. Digər tərəfdən dənizlərə yaxşı bələd olması bu müharibədə Yunanlıların qələbəsini təmin etdi. Yəni Yunanlılar qalib gəldi. Baxaq indi. Mətndə bəhs edilen müharibəyə aid doğru səbəb-nəticə əlaqəsini müəyyən edək. Doğru səbəb-nəticə. A variantında. Yunan şəhər dövlətləri arasında çoxlu qənimət ələ keçirmək, dəniz ticarətində üstünlük qazanmaq üçün rəqabətin getməsi, bu bilirsiniz ki, Afina-Sparta müharibəsinə aiddir bu. Afina-Sparta müharibəsi. 431-404. Bu müharibədə baş vermişdi. Amma söhbət budan nə gedir? Bizdə söhbət gedir Yunan-İran müharibəsində. Nəticə baxaq, Yunan şəhər dövlətləri zəiflədi və daxili ziddiyyətlər dərinləşdi. Bu da Makedoniya işğalına səbəb olmuşdu. Bu baş verdi 5-ci əsrin ikinci yarısında. Amma söhbət Yunan-İran müharibəsindədirsə, belə bir məsələmiz yoxdur orada. B variantı. Yunanlılar Kiçik Asiyada üsyan qaldırmış şəhər dövlətlərinə kömək göndərdilər. Doğrudur. Əhəmənilərin Egey dənizi adalarında və Kiçik Asiyada olan şəhərlərin müstəqil tanınması. İndi məsələmiz nədir? Bax, burada səbəb deyilən hissədə kömək göndərməsi bu Yunan-İran müharibəsinin başlama səbəbidir. Yəni, eradan əvvəl 500-də, hətta 6-cı əsrdə deyək, 6-cı əsrdə Yunan-İran müharibəsi, 1-ci Dara Yunanistana hücum elədi. Səbəbi nə idi? Çünki Yunanlılar Kiçik Asiyadakı üsyan qaldırmış Yunan koloniyalarına kömək elədilər. Buna görə də Əhəmənilər Afina üzərinə hücuma keçdi. Nəticəsində isə deyir ki, bax, söhbət gedir 6-cı əsrdə sonlardır bu. Nəticə isə Əhəmənilər Egey dənizi adalarında və Kiçik Asiyada olan Yunan şəhərləri müstəqil tanıdı. Bu hadisə baş verdi eradan əvvəl 449-da Yunan-İran müharibəsinin bitməsindən sonra. Yəni burada deyir ki, səbəbdə Əhəmənilər deməli Yunan şəhərləri, koloniyalara kömək göndərdi. Nəticəsində Əhəmənilər həmin koloniya müstəqilini tanıdı. Bu birincisi səbəb müharibənin başlanmasıdır. Nəticədə verilən cümlə isə müharibənin ümumi yekun nəticəsidir. Ən sonda baş verən nəticəsidir. Ona görə də bu ifadəmiz də səhvdir. Yəni əlaqəsi yoxdur. Çünki arada bir əsrdən çox fərq var ortada. Bir əsrə yaxın belə deyək, fərq var. C variantı. Əhəmənilərin Misir üzərində hakimiyyətin təmin edilməsi. Bu eradan əvvəl 525 Perusiya döyüşüdür. Nəticəsində Yunanlar Aralıq dənizində qüdrətli dövlətə çevrildilər. Bu nə vaxt olmuşdu? Yunanlar eradan əvvəl 5-ci əsrdə. Yəni Yunan-İran müharibəsi başa çatandan sonra. Bu isə 6-cı əsrdir. Bu da ola bilməz. Səbəb. Afina-Sparta arasında ziddiyyətlər kəskinləşdi. Afina-Sparta müharibəsi. Yunanistan nəticəsində Yunanistanın Makedoniya işğalı altına düşməsi. Bəli, demişdik ki, eradan əvvəl 431-404-cü ildə Afina-Sparta müharibəsi baş verdi. Nəticəsində Afina məğlub oldu, Sparta qalib gəldi. Bu isə Yunan şəhər dövlətini zəiflətdi. Nəticəsində isə Yunanistanın Makedoniya işğalı altına düşməsi şərait yarandı. Nə vaxt? Eradan əvvəl 338 Xeroneya döyüşü. Spartadan başqa bütün Yunan şəhər dövlətləri işğal olundu. Cavab budur. Səbəb nəticə. Y niyə səhvdir? Bəs Afinada Demosla aristokratlar arasında mübarizə kəskinləşdi. Nə vaxt? Eradan əvvəl 7-ci əsrin sonlarında. 7-ci əsrin sonu, 6-cı əsrin əvvəllərində. Və nəticəsində 6-cı əsrdə, yəni 594-də Solon islahat keçiriləcəkdi. Nəticədə Afinada Tiraniyanın hakimiyyətinə son qoyuldu. Bu isə eradan əvvəl 6-cı əsrin sonudur. Demosla arası mübarizə kəskinləşmişdir əvvəldən. Amma burada isə
Bu 6-cı əsrin sonu, yəni əlaqəsi yoxdur burada. Buyurun. Növbəti sualımıza keçirik. Biraz test edək. Yunanistanda. Xəritə suallarla bağlı problem varsa, qısa olaraq bunu deyim, xatırlatma edək. 8-6-cı əsrlərdə Yunan koloniyaları soruşur. Nə deyir? Deyir ki, İspaniyadan hara qədər? Ta Qafqaza qədər. Bax, Qaradənizdir. Qaradəniz. Qaradənizin şərq sahilləri. Qafqaz. Burada həm şimalda, bax bu ərazidə, şimal sahillərində və buralarda, həm də cənub sahili, Afrika sahillərində bunlar nə ilə? Koloniya salırlar. Və burada sadəcə xatırlatma deyirik bunu, yenə də yadımızı saxlayırıq. Sparta şəhər dövlətinin heç bir koloniyası yoxdur. Sparta şəhər dövləti koloniya salmayıbdır. Həmin şəhər dövlətlər əsasən Afinaya aiddir. Burada nə istəyir cavab? Yunan koloniyasının qurulduğu ərazini 3 İngiltərə çıxdıq, 4 Ərəbistan ərazisidir, 2 Mesopotamiyadır, 5 Azərbaycan. Cavabımız sadəcə 1. İtaliya uzunboğaz çəkmə olan ərazi. Növbəti sualımıza keçək. Yoxdur. Salon islahatları. Məsələn, 50-ci sualı. Məsələn, 50-ci sualda deyir ki, qədim Afinada islahatlar, Salon və Periklın dövrü. Adətən imtahana düşür bu suallar. Adətən. Salon islahatları eradan əvvəl 594-dür. Eradan əvvəl 6-cı əsrin sonlarında həyata keçirilməsi. Şəhidlə 594 eradan əvvələ görə 6-cı əsrin əvvəlidir. Yəni sonları deyil. Çünki hadisələr yuxarıdan aşağı gəldiyinə görə 600-dən üzü aşağı doğru gəlir, 500-ə doğru gəlir əsr başlanır, belə başlayır. Ona görə 590, 580 6-cı əsrin əvvəlləridir. Burada isə sonları yazılıbdır, səhvdir ifadə. Taxıl və digər zəruri ərzaq məhsullarının ixracı qadağan edilmişdir, doğrudur. Vətəndaşların hüquq və vəzifələri onların əmlakına görə müəyyən edilmişdir, doğrudur. Və salon islahatlarının məhdud cəhəti nə idi? Orada vətəndaşlara vəzifə tutmaq imkanı verməmişdilər. Vəzifə yoxdur. Və bir də bəzən çaşdıra bilər. Yazır ki, salon islahatına görə Afinada yaşayan bütün əhali vətəndaş hüququ aldı. Şəhərdə bütün əhali ifadəsi səhvdir. Niyə görə? Çünki şəhər dövlətində yaşayan qullar əhali hesab olunmur. Yəni onlar normal əhali müəyyən təbəqələrini hesab olunmur. Qulları saymırdılar o sıradan. Bu səbəbdən də bütün əhali ifadəsi yanlış olacaqdır. Periklın dövrünə baxırıq. Perikl bilirsiniz ki, dalbadal strateji seçilmişdir. 15-in. Afina vətəndaşın idarəetmə də iştirakı məhdudlaşdırıldı. Yox, genişləndirilmişdir. Afinada demokratiyasının qızıl dövrü sayılır. Periklın dövrü. Səhv ifadə. Afinada tiranlıq, dayanırsız. Tiranlıq yaranmışdı eradan əvvəl 6-cı əsrin. Əvvəlində yarandı, sonunda bitdi. Perikl isə 443-dür. Buna çıxdıq. Bütün vətəndaşlar dövlət idarəçisində istənilən vəzifəni tuta bilirdilər, doğrudur. 1BC, 2C. Bu cavabımız. Növbəti sualımıza keçək. Mesela 53-cü sual yeni bir sual formasıdır. 53-cü sual. Ola bilər, yəni imtahanlarda istifadə edə bilərlər. Sırf bu sualı demirəm. Ümumiyyətlə bu tip sual istifadə edə bilərlər. Məsələn, nədir burada?
Aşağıda əgər variantlarda yalnız 2, yalnız 5, yalnız 3 bu ifadələr varsa, mütləq diqqətli olun sualda. Ola bilər ki, həmin variantların biri cavabınız ola bilər. Klaseri tamamlayın. Vətəndaş, xalq yığıncağında istirahət edirlər. Solon istiratını soruşur bizdən. Digər iki dənəsini biz tamamlamalıyıq ki, bizdən nə istəyir? Təbii ki, burada 2 dənə variant olduğuna görə yalnız 1, yalnız 5 variantı olmaz. Klaseri tamamlayırıq. Hər bir vətəndaş dövlət idarəsi istənilən vəzifəni tuta bilərdi. Vəzifə tutmaq perikla aiddir. Bunu üstündən xərc edin. Baxın, yazın qabağına. Bu perikıldır. Bilsəniz belə yazın. Afina vətəndaşlarının hüquq və vəzifələri onların əmlakına uyğun müəyyən edilmişdir, yuxarı demişdik. 2 doğrudur. Ordu və donanmaya başçılıq etmək üçün strateq vəzifəsi seçilməyə başladı. Strateq vəzifəsi eradan əvvəl 6-cı əsrin sonudur. Nəyə görə? Çünki Salon islahatları uğursuz oldu. Onlara vəzifə hüququ verilməmişdi vətəndaşlara, üsyan qalxdı. Üsyan nəticəsində daha doğrusu bir nəfər ağsaqqalların biri özünü bütün hakimiyyəti ələ keçirib və özünü tiran adlandırdı. Tiran idarəsi qurdu. Bundan sonra isə tiranlıq idarə üsulu Afina idarəsi sisteminə uyğun olmadığı üçün 6-cı əsrin sonunda tiranlığı devirdilər üsyan nəticəsində və xalq yığıncağı ali qanunverici orqan oldu. Xalq yığıncağı 6-cı əsrin sonunda və strateq seçilməyə başlayır. Nə vaxt? 6-cı əsrin sonundadır. Taxıl və digər zəruri ərzaq məhsullarının ixracı qadağan olmuşdu, doğrudur. Qanunların müzakirə və qəbul edici sərhədi xalq yığıncağına verilirdi. Bu, dediyim kimi, 6-cı əsrin sonudur. Salon islahatı isə 6-cı əsrin əvvəllərindədir. 2 ilə 4 burada cavabımız. Növbəti sualımıza keçək. Bu sual tipi ümumiyyətlə yeni bir sual formasıdır. Tiraniya, tiranlığı eyni şeydir. Tiranlıq və tiraniya eyni ifadədir. O idarəetmə sistemidir. Yəni, tək başına bir nəfərin idarəetməsi, zor gücünü hakimiyyətə ələ keçirməsi. "52-yə baxaq. Bəli. Zəhmət deyil, xoşdur. Hansı sualınız varsa deyin. 52-yə baxır. Makedoniya hökmdarı 2-ci Filipin işğal etdiyi ərazinin xəritədə müəyyən edək. Bəli. Yenə də o dəqiqə sualda xəritəni axtarmağa çalışmayın. Sualı izah edin. Sualı izah edin ki, cavab özü gəlsin ayağınıza. Makedoniya Filipin işğal etdiyi ərazi. Bu adam hara getmişdi? Bilirsiniz ki, 338-də Xeroneya döyüşündə Yunan şəhər dövlətlərinin istiqlaliyyətinə son qoydu. Və Yunanistan ərazisini işğal etdi. Burada Yunanistan ərazisi haradır? Burada 2. Biraz da sizin xəritəni böyüdüm. Baxaq. Bura 1. İtaliyadır, uzunboğaz çəkmə, Sapaşki. Bura 3. Misir ərazisidir. 4. Mesopotamiyadır. Sonra hara qaldı? Bir də 2. Yunanistan. Bax bura. İtaliyanın şərqində Balkan yarımadası, Yunanistan. 2. Dediyimiz ərazi buradır. 2-ni burada qoymana baxın. Baxın, ox işarəsindən bura veribdir. Yəni Yunan şəhər dövlətləri. Cavab 2-dir. 1 İtaliyada olmaz. 4 Mesopotamiyada olmaz. Yenə də 3 Misirdə olmaz. 2 və başqa bir cavab verib burada. 2 və 3 veribdir. 3 Misirdə olmaz. Yəni Filipin konkret olaraq eradan əvvəl 338-də işğal etdiyi ərazi haraydı? Yunanistan. Yunan şəhər dövlətləri. O da haradır? Burada. Bu ərazimizdir. Balkan yarımadası. Növbəti sualımız. Tez-tez deyək. Məsələn, 77-də xəritə sualımız deyir. Makedoniya İskəndərin işğal etdiyi əraziləri xəritəni müəyyənləşdirək.
Makedoniya yerləşir burada. Yəni bu ərazi 2 Makedoniyadır. Yazı saxlayın. İskəndərin yürüşü deyirsə, şərqə doğru yürüşdən bəhs edilir. Şərq. Yəni sağ tərəfinizə. Qərbə doğru 1 və 5-ə avtomatik olaraq çıxırsınız. 2 öz ərazisidir. Yəni Makedoniya ərazisidir, Yunanistan şimalı. Bir dənə qaldı hara? Suriya, Fələstin ərazisi, Aralıq dənizi şərq tərəfi və Misir ərazisidir. 332-də İskəndərin işğal etdiyi ərazilər. Baxın nə qədər sadə bir formada həll oldu. Növbəti sual. Tamam, keçdik Romaya. Varsa Romadan suallarınızı deyin. Yoxsa mən başlayayım suala. Sən xəritə sualları. Şagirdlərin ən çox ilişdiyi xəritələr. 11, 12, 13. Üçü də eyni xəritədir. Eyni ərazidə eyni xəritədir. Sadəcə fərq nədir 12-də? 12, 11 ilə 11-ci sualın biraz böyüdülmüş formasıdır. Baxaq, Pun müharibəsində eradan əvvəl 264, 146 Pun müharibəsi. Kimlər arasında? Roma və Karfagen. Karfagen hardadır? 3'dür. Roma hardadır? 2'dir. Pun müharibəsində vuruşan dövlətlər. Aha, 2 ilə 3. Cavabımız çıxdı. Digərləri haradır? 1 İspaniyadır. 2 İtaliyadır, yəni Romadır. 3 Karfagendir. Və burada isə 4 Misirdir. 5 isə Suriya, Fələstin əraziləridir. Aydın oldu mu? Bu formada. Yəni Aralıq dənizi. Bax görün bu Aralıq dənizidir. İşarəyə qoydum. Aralıq dənizidir. Burada Aralıq dənizinin şərq sahilləridir, sağ tərəf. Burada və ox işarəsi qoydum aşağıda. Misir ərazisidir və gəldik Karfagen. İndi bu xəritədə onu göstərir yenisini. Baxın, uzunboğaz çəkməni görürsünüz Sapaşki. Bax çəkmə, Sapaşki hissəsi. Uzunboğaz çəkmə, Sapaşki. Bax bu ərazi, İtaliya. İtaliyanın aşağısında burada Siciliya adasıdır bu. Siciliya. Pun müharibəsində mübarizəyə səbəb olan səbəblərdən biri Siciliya, Sardiniya və Korsika adalarıdır. Bu ərazi. Siciliya, Sardiniya, Korsika. Bu üçü Pun müharibəsinin gedişatında işğal olundu. Müharibənin səbəbi isə İtaliya və burada isə Karfagen arasında olan mübarizə idi. Aydın oldu mu? Pun müharibəsinin nəticəsində Romanın əyaləti elan olunan ərazimiz haradır? Karfagen ərazisidir 5. Karfagen. Burada da eyni formada. 13-cü sualdır ki, 30-cu ildə Roman əyalətinə çevrilmişdir. Düşür bəli 2 və 3 və ya 3 sual düşür xəritəyə. Burada isə Roman əyalətinə çevrilmişdir 30-cu ildə. Hansı ərazi idi? Bilirsiniz ki, Misir idi. Antoni gəldi, daha sonra Oktavian gəldi. Antoni özünü öldürdü və Misir ələ keçirildi. Eradan əvvəl 30-da. Misir Roman əyaləti elan olundu. 3. Misir. D variantı. Növbəti suallarımız varsa deyin. Bəli, xəritə 2 və ya 3 dənə görürsən ki, imtahana görə dəyişir, düşür. Ümumi tarixdən adətən bu xəritəni istifadə edirlər. Bax, gördüyünüz xəritə var ha. Ümumi tarixdə. Adətən bunu istifadə edirlər. Burada da yenə dediyim kimi, əgər İtaliyanı tapdınızsa, İtaliya, uzunboğaz çəkmə, Sapaşki. Bunu tapdınızsa, gerisi rahatdır. İtaliyanın sağ tərəfi Balkan yarımadası, yəni Yunanistan deyəcək qədim tarixcə. İtaliyanın sol tərəfi isə bura İspaniya ərazisidir. İspaniyanın sağında isə bu ərazi Fransadır. Buradan yuxarıda İngiltərə var. Yəni rahatdır. Bu xəritələri tapmaq çox asandır. Növbəti suala keçək. Roma, Respublika və İmperiya dövrləri. Bunlardan da bir-iki dənəsinə baxaq. Sizin sualınız yoxdursa, mən buradan baxım bir-iki dənəsinə. 35-ə baxaq onda. Uyğunluğu müəyyənləşdirək. Respublika dövrü eradan əvvəl 509-dan eradan əvvəl 27-yə qədər. İmperiya dövrü isə eradan əvvəl 27-dən bizim eranın
395-nə qədər. Şagirdlərin ən çox əziyyət çəkdiyi suallardan biridir. Romanın Respublika dövrü, imperiya dövrü bəzən əgər bunu açıq-aydın bizə göstərmirsə, suallara çaşa bilirik. Cavab variantlarında. Diqqətli olmaq lazımdır. Yenə deyim, əzbər bilsəniz də belə, yenə düzəndə qeyd edin ki, gözümüzün qarşısında olsun. Eradan əvvəl 1-ci yüzilliyin 1-ci yarısında qulların üsyanının baş verməsi. Burada hansı üsyan var idi? Eradan əvvəl 74-71 Spartak üsyanı. 1-ci yüzilliyin 1-ci yarısında düşürmü eradan əvvəl? Düşür. Respublika quruluşu da 27-yə qədər davam edibdir. Xalq yığıncağında maliyyə işləri nəzarət edilməsi. Xalq yığıncağının maliyyə işləri nəzarət edilməsi. Maliyyə işlərinə senat baxırdı. Xalq yığıncağı deyil. Yunanistanın işğal edilməsi. Yunanistan nə vaxt işğal olmuşdu? Eradan əvvəl 146. Karfagenden biraz sonra Makedoniya və Yunanistanda işğal edilmişdi. Nəticəsində Aralıq dənizinin şərq sahillərində Roma güclü dövlətə çevrildi. Düşür Respublika dövrünə. İmperiya dövrünə baxırıq. Bizim yerə 395-nə qədər. Senatın səlahiyyətləri genişləndirildi. Bu Respublika dövründə idi. Maliyyə və sülh məsələlərinə baxırdı, xarici daxili işlərinə baxırdı senat. Parfiya üzərinə yürüş edilmişdi. Bəli, imperiya dövründə düzdür. Parfiya üzərinə yürüş edilmişdi. Kimdir bu? Mark Trayan. Sonra Sasani dövləti ilə sülh müqaviləsi imzalamışdı. Sasani dövləti ilə Roma imperiyası. Hansıdır bu? Xatırlayın, Amid Dizrav döyüşlərini xatırlayırsınız. 359-371. 371-də Roma qalib gəlmişdi. Və 387-də isə Roma ilə Sasani arasında müqavilə imzalamışdı. Albaniya itirdiyi vilayətləri, Otu-Şəfəçən, Girdiman, Kolt vilayətlərini geri qaytarmışdı. İndi həmin hissəyə çatanda orada Azərbaycan tarixində həmin xəritədə deyəcəm o mövzuları. Həmin hissələr deyəcəm sizə. 387-ci ildə Roma imperiya dövrünə düşürdü. Cavab 1AC, 2BC. Var mı elə cavabımız? Var. C. Növbəti suala keçək. Siz deyin. Suallarınızı siz deyin ki, mən sizin suallar üzərində işləyim. Budaya xəritə suallarla bağlı çətinlik varsa bildirin. Roma imtahan sualınızdır mütləq. Ondan imtahana sual salınır. 51 var. Fidan. 51. Aha. Xəritə sualımız həm xəritədir, həm də sxemdir. Diqqətli olaq burada. Görək bizdən nə istəyir. Uyğunluğu müəyyən edək. Yenə də 1 İtaliyadır. Yəni Romadır. 2 burada artıq baxın, Balkan yarımadası. Bura Yunan şəhər dövlətləridir. 2 Makedoniyadır. Deməli, 3 Misirdir. 4 isə Mesopotamiyadır. Bizdən nə istəyir? 1-2. Eradan əvvəl 1-ci minilliyin 2-ci yarısında Misirin işğal edilməsi. 1-lə 2. 1 İtaliyada, 2 Makedoniya. İtaliya, yəni Roma Misiri işğal etdi nə vaxt? Eradan əvvəl 30-da. 1-ci minilliyə düşürmü? 2-ci yarısında. Bəli, düşür. Bəs Makedoniya Misiri nə vaxt işğal etdi? Makedoniya ilə eradan əvvəl İskəndər 332-də Misiri işğal etmişdi. Düşürmü? Düşür, bəli. 332-də eradan əvvəl 30-da hər ikisi 1-ci minilliyə düşür və 2-ci yarısındadır. Bu doğrudur. 1, 3, 4. Eradan əvvəl 2-ci yüzilliyin 2-ci yarısında Yunanistanın işğal edilməsi. 2-ci yüzilliyin 2-ci yarısı nə vaxtdır? Yəni, hardasa eradan əvvəl 150-dən 100-ə qədər. Yunanistanın işğal edilməsi. Yunanistan burada bilirsiniz Roma tərəfindən 146-da işğal edilibdir. İndi baxaq bir-bir. 1. İtaliyanın
İtalyanın Yunanistanı işğal etməsi. Yəni Roma Yunanistanı işğal edib 146-da yazdım burada. Bu doğrudur. 3. Misir Yunanistanı işğal etməyibdi. Artıq variant pozuldu. 4. Mesopotamiyada ora getməyibdi. Bu variantı çıxdıq. Yəni niyə görə bu da çıxdı. Bir dənə burada Roma var. İtaliya var ki, Yunanistanı işğal etdi. 3-4 işğal etməyibdi. 2 ilə 4. İkinci yüzilliyin ikinci yarısında Roma imperiyası tərəfindən dayanırıq buradan. Baxın, bu cümlə ümumiyyətlə səhvdir. İkinci yüzilliyin ikinci yarısında. Yəni bu düşür nə vaxt? Eradan əvvəl 150-dən 100-ə qədər. Düzdür? Burada Roma həmin dövrdə nə idi? Respublika quruluşudur, imperiya. Heç baxmıram sualın gedişatına. Baxın, bu da sizə bir ipucudur imtahanda. Roma imperiyası. İmperiya başlayır Romada, aşağı xətt çəkirəm, yazıram. İmperiya dövrü eradan əvvəl 27-dən başlayır. Yəni 1-ci əsrdən. Burada isə 2-ci yüzillik yazır, imperiya dövrü. Ona görə bu ifadə heç baxmıram burada nə yazıbsa. Bizə maraqlı deyil. Xətt çəkdim üstündən. 3-dən 4. İlk yazılı sülh müqaviləsi imzalanması. İlk yazılı müqaviləmiz bu imzalanmış nə vaxt? Eradan əvvəl 13-cü əsrdə, 1286-da Misirlə Het arasında. 3 Misir doğrudur. 4 Het burada deyil. Het burada yerləşir. Bu ərazidə, Kiçik Asiyada yerləşir. Het padşahlığı. Ona görə nədir? Bu ifadəmiz isə, yəni 4 burada yanlışdır. 1, 2, 3. Fələstin və Suriyanın işğal edilməsi. 1, 2, 3. İtaliya, Roma, Araq dəniz şərq sahillərini işğal ediblər. Fələstin, Finikiya buradır. Sonra 2. Yunanistan deyil, üzr istəyirəm. 2. Makedoniya gəldi, buraları işğal etdi. İskəndər, Suriya, Fələstin ərazilərini işğal etdi. Hətta burada Tir şəhəri var. Onu da işğal etmişdi. 3 hanı? 3 Misir. Misir, bəli, Araq dəniz şərq sahillərini işğal eləyibdi. Kim? 1-ci Tutmos'a gedibdi. 3-cü Tutmos'un 4-də də tabi edilibdi. 2-ci Ramzesdə Fələstin, Finikiya və Suriyanın cənubunu geri alıbdı. Bu da doğru variant. Üçü də o sualın şərtini yerinə yetirdi. Yəni ödəyir üçü də. A və Y doğru variantdır. Cavabımız A variantı. Qəşəng sualdır. Yəni bir sualımız görün nə qədər işlədik biz və hansı formada işlənildi. Çalışın siz də imtahanda da bu formada izah eləyin özünüzə. Mövzunu izah eləyin ki, rahat bir şəkildə cavabı çıxa bilsin. Sualı verən yoldaşımız, sualla bağlı nəsə bir çətinlik varsa, deyə təzədən izah edin. Tamam. Susmaq razılıq bildirir, yəqin ki. Ona görə mən buradan çıxım, davam edim. Başa düşdüm. Sən də sağ ol. Baxaq. Burada. Məsələn, 50-ci sual. 50-ci sualda diqqət edirik nəyə? Uyğunluğu müəyyən edək. Aralıq dənizinin qərbinə nəzarət etmək. Aralıq dənizinin qərbinə. Aralıq dənizi, bax bu Aralıq dənizidir. Bu da qərb tərəfidir. Pun müharibəsinin başlanması. Karfagen buradadır, Roma da buradadır. Ümumiyyətlə belə ortadan xətt çəksə Aralıq dənizinin qərbi. Bəli. Bu mübarizənin səbəbləri aralarında. Bunu götürürsünüz. 5-ci yüzilliyin ikinci yarısı, artıq bizim eradır. Hunlar tərəfindən məğlub edilməsi German tayfalarının Qərbi Roma imperiyasına yürüşlərinin başlanması deyir. German tayfalarının. Başlanması isə parçalanmadan sonra idi. Artıq bundan əvvəl idi. 5-ci əsrin əvvəllərindən başlamışdı. Aramsız müharibələrin aparılması Romada qulların sayının artması. Bu da doğrudur. Nə vaxtı? Hətta qulların sayı artdı, sonradan qullar işlərindən maraqsız idi və yavaş-yavaş daxmalı qullar yarandı. Bizim yaran 2-3-cü əsrlərdən etibarən. Qaradəniz sahilləri uğrunda, Qaradəniz buradadır. Qaradəniz sahilləri uğrunda mübarizənin aparılması Makedoniya, Yunanistan, Roma tərəfindən işğal edildi. Makedoniya buradadır, Yunanistan buradadır.
Bu isə Qaradəniz sahilləridir. Yəni əlaqəsi yoxdur da. Qaradəniz obşi sahillər bu ərazidir. Belə bu formada götürürük. Ona görə bu ifadə də səhvdir. Qay Yuli Sezar Qalyaya yürüş etdi. 49-44. Romada vətən sonrası başa çatdı. Yox, bundan sonra müharibə başlayacaq. Bu da səhvdir. Cavabımız A'dan C. Növbəti suala keçək. Biraz tezsiz deyək. Bu hissələrdə 72 klaster vardı. Bax gördünüz. Biraz əvvəl izah etdiyim bir suallardan biridir. Yeni bir sual tipidir. Növbəti suala keçirik. Elə buna baxaq. 72. Çünki yeni bir sualdır. Ola bilər. Qarşımıza çıxa bilər. Tamam. 72'ye baxıb sonra keçirəm. 78'e. Deyir ki, Roma İmperiyasının tənəzzülünün səbəbləri. İmperiyanın tənəzzülü. Artıq 2-ci, 3-cü əsrlərdən etibarən bizim yerdən söhbət edir. 3-cü əsrlər. İmperiya tənəzzül etməyə başlayır. Daxili ixtişaşı və xarici cümlənin iqtisadi mənfi təsir göstərməsi. Bəli, bunlar konkret kitab cümlələridir. Dərslikdə keçən kitab cümlələridir. Yəni, mən belə mahiyyət axtarım, mən axtarım görürüm. Əzbər olsa cümlələrdir. Bu, bu. İkincidir. Əvvəllər kəndlərə ibarət olan Roma ordusunun muzların təşkilinə başlaması bu eradan əvvəldir. 2-ci əsrdən etibarəndir. Çıxırsınız. Müharibələr və epidemiya nəticəsində əhalinin sayının azalması vergi gəlirlərinə mənfi təsir göstərdi. Bəli. Bu da yenə deyim, kitab cümləsidir. German tayfalarının Roma İmperiyasına hücumlar etməsi. İmperiyanın tənəzzül səbəblərindən biridir. Patrislər plebeylər arasında mübarizənin genişlənməsi. Bu mübarizə eradan əvvəl 5-ci əsrdə başladığı, 3-cü əsrdə bitdi. Ona görə buna bir adəti yoxdur. Bizə bizim yerə əvvəllər lazımdır. Romada hakimiyyətə gəlmək istəyən sərkilər arasında vətən müharibəsinin başlaması dediyim kimi eradan əvvələ aiddir bu məsələ. Ona görə də cavabımız qalacaqdır 2 ilə 3. 78 dedi yoldaşımız. 78. Eradan və 1-ci əsrin 1-ci yarısı Roma tarixinə aid xüsusiyyətləri müəyyən edək. Birinci əsrin 1-ci yarısı. Yəni, eradan əvvəl təxminən belə 100-dən başlasaq, 100-dən 50-yə qədər. Yuvarlaq deyək ki, rahat olaq. Roma tarixinə aiddir. Konsullar tərəfindən idarə edilməsi. Konsullar bilirsiniz ki, Respublika quruluşuna aiddir və Respublikada eradan əvvəl 509-dan 27-yə qədər aiddir eradan əvvəl. Düşürmü həmin dövrü? Düşür. Rəsmi şəkildə imperiya adlanması 27-dən başlayacaq eradan əvvəl. Burada isə 50-yə qədər lazımdır. Çıxırıq. Albaniya dövləti ilə sülh müqaviləsi. Bu bilirsinizmi hansıdır? Pompeyin yürüşündə eradan əvvəl 66-65 Kür və Qanıq döyüşlərini xatırlayırsınızmı? Orada axırda Orosla sülh müqaviləsi imzalayırlar. Düşür. Çünki bizə 50-yə qədər lazımdır. Vətəndaş müharibəsinin başa çatması. Vətəndaş müharibəsi 30-da. Yəni, deməli, Oktavian gəldi, Misri tutdu. Artıq Antoni özünü öldürmüşdü orada və bununla da vətəndaş müharibəsi bitdi. Bu isə 50-dən aşağıda olduğuna görə bizə lazım deyil. Tiberi Qraf, Qay Qraf. Bunların xalq tribunu seçilməsi. Eradan əvvəl 133. Düşür 2-ci əsrdə. Bizə 1-ci əsr istəyir. Bunu da çıxırıq. Senatın maliyyə işlərini nəzarət etməsi. Baxın, başlaması demir ha. Ümumiyyətlə nəzarət eləyirdi. Hansı dövrdə? Respublika dövründə. Respublikada yuxarıda yazmışıq. 509-27-ci illəri əhatə eləyir Respublika dövrü. Ona görə də həmin dövrə düşür bu məsələdə də cavabımız olur 1-3-6-cı. 1-3-6 doğru cavabımızdır.
Sən də sağ ol əzizim. Növbəti sualımıza keçək şahidlər. Yoxdursa yekunlaşdıraq. Ondan sonra sual cavaba da baxaq. Tamam, yoxdur yəqin ki. O zaman suallara baxmayı yekunlaşdırdıq.